size istihlakçılar ve istehsalcılar hakkında danışacağım. İnsanların istehsalcı veya istihlakçı olduğunu nece müeyyenleştirebiliriz? İstihsalcı kimdir? İstihsalcı mal hazırlayan veya beceren veya satış için hizmet gösteren bir şəxsdir. İstihlakçı kimdir? İstihlakçı mal veya hizmetten satın alan bir şəxsdir. Bu mənəm. İstehsalçıları ve istehlakçıları müeyyenleştirmeye çalışaq. İstehsalçı olan bu erzak mağazasına nəzər yetirək. Fərid ile tanış olun. Fərid alıcılara limonad satır. Buna göre o istehsalçıdır. Ama Fərid limonadını mağazada satmaq için limon, şeker ve su almalıdır ki, bu da onu istehlakçıya çevirir. Bu zaman Fərid hem istehsalçı hem de istehlakçıdır. İnsanların hem istehsalçı hem de istehlakçı olduqları nəticəsini çıxardıq. Ama istehsalçı arasında biz en vacib olan təbiəti vurğulamalıyıq. Nəzərinizə çatdıraq ki, burada ilkin rolu təbiətin ekosistem xidmətləri yerinə yetirir. Tarixən təbiət insanlara bir çox faydaları bəxş etmişdi. Meşələr, dağlar, dənizlər, ruh yüksəkliyi və gözəllik. Lakin əsrlər boyu dünya əhalisi artdıqca insanlar yaşamaq üçün daha çox yanacaq əşya əldə etməli olub. Bu məqsədlə ilbəil daha çox ağac kəsilib və hazırda meşə əraziləri kəskin azalıb. Təbiət əziyyət çəkərsə, insanlar da əziyyət çəkəcək. Misal üçün, yağıntıların az olduğu illərdə torpaq qidalana bilmədiyi üçün meyvə, tərəvəz də azalır. Bu da insanların qidalanmasına, sağlamlığına pis təsir göstərir. Ekosistem xidmətləri özündə ekoloji, təbiət, ətraf mühit, sosial, insanlarla əhatə olunan mühit, ailə, məktəb və iqtisadi, maddi tələbat, pul proseslərini birləşdirir. Qida, geyim, istirahət və bu kimi digər ehtiyaclarımızı necə təmin edəcəyimizi düşündüyümüz zaman ekosistemləri də necə qoruyacağımızı bilməliyik. Ekosistemlər insanlar üçün həyatı mümkün edən bir çox əsas xidmətləri göstərir. Ekosistem xidmətlərini 4 kateqoriyaya bölə bilərik. Təminat xidmətləri, tənzimləyici xidmətlər, dəstəkləyici xidmətlər və mədəni xidmətlər. Təminat xidmətləri təbiətdən əldə edilə bilən hər cür faydalardır. Meşə misalında bu faydaları nəzərdən keçirək. Ağaclar bizi meyvə və odun ilə, sərin bulaqlar isə içməli su ilə təmin edir. Bitkilərdən dərmanların, paltar və digər məhsulların hazırlanmasında istifadə edirik. Tənzimləyici xidmətlər təbii hadisələrin təsirini yüngülləşdirərək təbiəti qoruyur. Misal üçün, bitkilər havanı və suyu təmizləyir. Quşlar zərər vericilərlə qidalanır. Arılar bizi balla təmin etməklə yanaşı, tənzimləyici xidmət kimi bitkilərin çiçəklərini tozlamaqda yardımcı olur və onların meyvə verməsinə kömək edir. Ağacların kökləri isə torpaqdakı eroziyanın qarşısını alır. Dəstəkləyici xidmətlər bitkilər və heyvanlar üçün yaşayış sahələrini və biomüxtəlifliyin qorunmasını təmin edir. Məsələn, çay, göl, dəniz və okeanlar balıqlar və su bitkiləri üçün yaşayış mühiti rolunu oynayır. Fotosintez, qida zənciri, torpağın əmələ gəlməsi və su dövranı kimi təbii proseslər olmasaydı, ekosistemlər, insanlar və həyat mövcud ola bilməzdi. Bəs mədəni xidmətlər nədir? Meşə və parklarda gəzmək, idmanla məşğul olmaq zehni və fiziki sağlamlığın qorunmasında mühüm rol oynayır. Təbiət mənzərələri, flora və fauna incəsənət üçün ilham mənbəyidir. Ekosistem və biomüxtəlifli turizm sahəsi üçün faydalı və maraqlı olmaqla yanaşı, eyni zamanda müxtəlif xidmətlər təklif edən yerli əhali üçün gəlir mənbəyidir. Ekosistem xidmətləri bir-biri ilə sıx əlaqədədir və onlardan həddindən artıq istifadə təbiətdə qarşı durmaya səbəb olur. Landşaft və resursları idarə edərkən buna diqqət yetirmək lazımdır. Məsələn,
Əkinçilik intensiv olanda torpağın və suyun keyfiyyəti azalır. Enerji istehsal etmək üçün çox su istifadə etsək, kənd təsərrüfatı və su sistemləri zərər görər. Həddindən artıq binaların tikintisi və torpağın yuyulması heyvan növlərini təhlükə altına alır və mənzərənin gözəlliyini pozur. BMT-nin bioloji müxtəliflik haqqında konvensiyası bütün Avropada, həmçinin Azərbaycanda ekosistemlərin, onların xidmətlərinin vəziyyətini, iqtisadi dəyərlərini qiymətləndirərək ekosistemlərin qorunmasını təmin edir. Ekosistem xidmətlərinin istehsal olunduğu və istehlak edildiyi yerləri müəyyən edərək xəritələşdirmək lazımdır. Təminat və tələbat arasındakı əlaqələr araşdırılmalı və göstərilməlidir. İnsanlar nə qədər məlumatlı olarsa, atılan addımlar da bir o qədər dayanıqlı olar.